Zeynep dedi bir ömrü gözüm ağlayacak. Gel Hüseyin atamızla vida eləyək. Gece vakti yaparlar yaralı Mevlani. Geldi Zeynep görüb o məzlum ölən Mevlani. Atacan senden istəklərim var. Yetir salamımı ol Habibi Yektaya. Peygamber'e salamlarımı yetir atacan. Denen neler geldi ya Resulallah senden sonra Mevlaya. Bir tane de salamım var. Cavan ölem anama da salam denen. Sonra salam yetir cavan ölen Zehra'ya. Denen balaların yetim kaldı Fatime. Balaların yetim kaldı. Hareket verdiler cenazeye. Bir kelmede okuyam defni. Sonra hanım Zehra'ya nişan eləyək. Hareket verdiler. Hanım Zeynep geldi. Vida elədi. İmam Həsən, İmam Hüseyin. 3-cü gecədir. Biraz olar ki yorsam əgər bağışlayarsınız. Hanım Zeynep göz kapıda. Atanı aparırlar qəbrə. Əgər məclisdə cavan atasını itirən olsa məni bağışlasınlar. Vəli Haq İmam Həsən ağa kirdigarə tapşırdı. Gətirdilər Mevlani. Koyurlar torpağa. Vəli Haq İmam Həsən kirdigara tapşırdı. Hüseyin ilə apardı məzara tapşırdı. Koyublar Zeynəbi göz yaşlı boynu çiynində. Atasını iki kardeş məzara tapşırdı. Ya İmam Ali.